فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتعه فيها طويلا السلام عليكم ورحمة الله وبركاته نتب بحث أرتغ İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərifin zuhurunun əlamətlərini danışırıq və nəhayət gəlib çatdıq bugün inşallah İmam Zaman Ağanın zuhurunun əlamətlərində mütləq olan, yəni hətmi əlamətlərə çatdıq. Yəni o əlamətlər ki, onlar mütləq baş verəcəklər və onlardan biri baş versə, İmam Əccəlallahu Fərəcəhu Şərif həmin il zuhur edəcək. O əlamətlər 5 əlamətdir. 5 dənə əlamətdir, xüsusi əlaqəsi olan əlamətlərdir ki, zuhurla bu 5 əlamətin xüsusi əlaqəsi var. Bu əlamətlərdən bəziləri zuhurdan bir neçə ay əvvəl olacaq, bəziləri isə zuhurdan bir neçə gün əvvəl olacaq. Məsələn, nəfs-i zəkiyyənin öldürülməsi ki var, o imamın zuhurundan 14 gün qabaqdır və ümumiyyətlə bu əlamətlər baş verəcək hamısı bir yerdə 6 ayın içərisində. Demək, möhtərəmlər, bu mövzu çox önəmli mövzudur, gözəl mövzudur, geniş mövzudur, hədislər həddindən artıq çoxdur bu barədə. Mən artıq məcbur qalıram ki, hər bəhsə, Hər dəfə birini danışım sizə. Çünki hədis çoxdur və önəmli mövzudur. Qısa şəkildə, hələ yəni onları yığa-yığa qısa şəkildə eləyirəm ki, çatdıra bilək. Yəni, inşallah mən bugün birini danışa biləcəyim, əlamətlərdən birini danışacağım. Gələn bəhslərdə də görək necə olur, birini danışaram, ikisini danışaram. Yəni, doğrudan da çox geniş olduğuna görə hamısını bir məclisə sığışdırmaq alınmır. İmam Sadiq əleyhissalam buyurur, xəmsun qəblə qiyamil qaim əleyhissalam İmamın zuhurundan qabaq bir salavat deyin, deyin Allahumma salli ala Muhammad Ağanın bu ləqəbini çox işlədəcəyi dilaltı salavat deyərsiz Buyurur, ağanın, imamın qiyamından qabaq 5 əlamət var Bunları mən yada salıram, sonra qaydacaq mövzuya Əl-Yamani və Sufyani və Münadi Yunadi minəs-səmə və xəsəful beyda və qətlun nəfsi zəkiyyə. İlzamun nasib cildiki səhifə 189. 5 əlamət hansılardır? Yamaninin xurucu, Sufyaninin xurucu, göydən səmanın gəlməsi, beyda çölünün çökməsi və nəfsi zəkiyyənin öldürülməsi. Bunlar 5 əlamət nədirlər? Bunlar hətmi əlamətlərdirlər. Yenə İmam Sadiq ə.səlam buyurur, Qəblə qiyamil qaim əleyhissalam xəmsu əlamatin məhtumat. Buyurur ki, imamın zuhurundan qabaq 5 dənə hətmi əlamət var. Yəni, mütləq baş verəcək əlamət. Əl-Yəmani və Süfyani və Seyhə və qətlu nəfsi zəkiyyə və xəsəfu bil beyda. Buyurur ki, Yəmanidir, Süfyanidir, Seyhədir səsin gəlməsidir, nəfsi zəkiyyənin öldürülməsidir və beyda çölünün çökməsi. Burada Kemalüddin Şeyx Səduq cild 2 səhifə 649-da Qeybət-i Şeyx Tusi səhifə 267. İmam Sadiq əleyhissalatu vesselam buyurur yenə də bu hədisi oxuyuram. Buyurur Ən-nida minəl məhtum və Süfyani minəl məhtum. Yəni göydən səsin gəlməyi hətmidir. Yəni mütləq bu olacaq. Süfyaninin xurucu bu hətmidir, məhtumdur. Yəni mütləq bu hadisə olacaq. Və xəsəful beyda minəl məhtum, beyda çölünün çökməsi məhtumdur, yəni mütləq olacaq, bu hadisələr olacaq. Vəl yəmani minəl məhtum, yəmaninin xurucu da məhtumdur, hətmidir, mütləq olacaq. Və qətlun nəfsi zəkiyyə minəl məhtum, həmçinin də nəfsi zəkiyyənin öldürülməsi hətmi əlamətlərdəndir. Bu əlamət mütləq baş verəcək. Kemalüddin cildiki, səhifə 650. Hədislərdə qeyd olunub, bu səs fəryad səsini oxşayır. Yəni, birinci əlamət hansıdır? Birinci əlamət budur ki, o səsin gəlməsi. Həmən o səs ki, ilk əlamət budur, yəni ən birinci əlamət budur ki, həmən o səsin
çıxandan sonra, həmən o səs gələndən sonra, yəni 6 ay sonra və yaxud elə həmən il, ki mütləq söz budur ki, 100% olan söz budur ki, həmən il İmam Əcəlallahu Fərəcəhu Şərif zuhur eləyəcək. Ki bu səs özü fəryad səsinə oxşayır. Bu səs səma əhlinin İmam Zaman Əcəlallahu Fərəcəhu Şərifin haqq olmasını etiraf eləyən bir səsdir. Səsi eşitməyən qalmayacaq. Hədislər deyirlər, elə bir şəxs olmayacaq, bu səsi eşitməsin. Yatan oyanacaq, oturan duracaq, evdə olan bayıra qaçacaq. Hamı bu səsi eşidəcək. İmam Sadiq buyurur ki, Yəsma'uhu kullu qovmin bi əl-sünnətihim. Bu səsi hamı, bütün millətlər öz dilində eşidəcəklər. Hamı öz dilində eşidəcək. Bu səsi hamı öz dilində eşidəcək. Nəinki ərəb dilində ancaq olacaq. Yəni, bəlkə bütün dillərdə, Azərbaycan, Türk, Fars, Rus, İngilis, Alman və digər bütün dillərdə bütün xalqlar bu səsi eşidəcəklər. Əbu Həmzə Sumali, rəhmətullahi aleyh, İmam Sadiq əleyhissalamdan soruşur ki, Ənəhu qalə li İmam-ı Sadiq aleyhissalam fəkeyfə yəkunu ənnida. Bu səs necə olacaq? Bu səs nə şəkildə olacaq? Qale yunadi munadin minəssəma əvvəlün nəhar. Münadi eləyən, yəni səsi səsləndirən, səsi çıxardan, bu səsi çıxardacaq səhərin əvvəlində. Yəsma'uhu kullu qovmin bi əl-sünnətihim. Bütün insanlar, bütün qövümlər, bütün xalqlar, bütün millətlər bunu öz dilində eşidəcəklər. İlla ənəl haqqə fi əliyin və şiətihi. Söz necə olacaq? Əlbəttə mən bunu deyim. Münada eləyənin, yəni səsi deyən şəxsin, səsi, sözü təkcə bu cümlədən ibarət deyir. Bir neçə cümlə deyəcək. Çünki nüsxələrdə, hədislərdə müxtəlif cürdür ibarələr. Yəni, hər imam bir cümləni deyib, hər imam bir cümləsini işlədib. Yəni, imam buyurur ki, səsi bu şəkildə deyəcək ki, həqiqətən Əli əleyhissalam haqdır və onun şiələri haqdır. Bu sözü deyəcəklər. Bu cümlələrdən biri budur. Yəni, neçə dənə cümlə deyəcək o münadi? Bunların hamısını mən geniş-geniş deyəcəyim, ha, bir hədislərlə. Sümmə yunadi iblis fi axiril vaxt. Günün axır vaxtında və yaxud da ki, ikinci günün axır vaxtında, yəni sabahki günün axır vaxtında, iblis qışqıracaq. Ələ ənəl haqqə fis sufiyani və şiətihi. Genə deyirəm, bunun başqa formasını demişdim mən keçən dəfə, day, adını çəkmirəm. Ki, deyəcək ki, haq süfyani iləndir və onun şiyələri iləndir. Hansı adı idi, mən onu demişdim də, keçən bəhsimizdə onu demişdim, kimin adını çəkəcək, deyəcək, haq kimiləndir. Fəyərtabu ində zalikə əl-mubtilun. Batil əhli bunu eşidəndən sonra şəkkə düşəcəklər. Batil əhli iblisin səsini eşidəndən sonra azacaqlar, şəkkə düşəcəklər. İmam Muhammed Baqir əleyhissalatu vesselam buyurur ki: "Fərəhiməllah mən i'təbərə bi zalikə səut fə əcabə." Allah rəhmət eləsin o şəxsə ki, bu səsə etibar eləyəcək, inanacaq. Bu səsə etibar edib inanacaq və onların cavabını verəcək. Yəni o səsə ləbbeyk deyəcək. O səsi qəbul eləyəcək. "Fə innəs səutəl əvvəl huvə səutu Cəbrail." Birinci səs ki gələcək səmadan, bu səs Cəbrailin səsidir, əleyhissalam. Summa qalə yəkunu sod fi şəhr Ramazan. Bu səs hasan olacaq, mübarək Ramazan ayında olacaq. Ramazan ayında nə vaxt? Fi leylətil cümə, cümə gecəsində, fi leyləti səlasin və əşrin. 23-cü gecəsində. Mübarək Ramazan ayının 23-cü günü ki, səhəri olacaq. Fəla təşukku fi zalikə. Onun barəsində heç bir şək eləməyin. Ay möminlər, ay eşidənlər, ay bu söz ki, İmam Sadiqin sözü yetişəcək hər kəsə. İmam Muhammed Baqir əleyhissalam buyurur ki, bu barədə şəkkə düşməyin. Vəsmə'u və əti'u, eşidin və itaət eləyin. Və fi axirin nəhar, həmən günün axırında, sotul məl'un iblis. Kimin səsi gələcək? İblisin səsi gələcək. Yunadi ələ ənə fulanən, qutilə məzlumən. Kimin adını çəkib deyirdilər, məzlum öldürüldü, məzlum öldürüldü. Məzlum filan kəsin köynəyini tutdular, əllərində gəldilər, Əli əleyhissalamla da müharibə elədilər.
İmam buyurur ki, şeytan qışqıracaq, deyəcək, filan kəs filanən, elə bu cür gedir, ha ifadə. Filan kəs məzlum öldürüldü. Ləyəşşəkkəkun nas və insanlar bu səsdən sonra şəkkə düşəcəklər. İnsanların əksəriyyəti şəkkə düşəcəklər. Yəni, birinci səsə yox, ikinci səsdən sonra şəkkə düşəcəklər, yəni ona iman gətirəcəklər, iblisə iman gətirəcəklər. Fəkəm fi zalikəl yom min şakin mutəhəyyər qəd həva finnar. Nə qədə insan olacaqlar, kəm-kəmi xəbəriyyədir burada, istifamdır, sualdır. Nə qədər insanlar olacaqlar ki, həmən gün şəkkə düşəcəklər, öz həvalarının ucbatından cəhənnəm əhli olacaqlar, şəkkə düşən insanlar. Ona görə deyir, iki dənə səs gələcək, birinci səsə qulaq asın. İza səmi'tum, imam buyurur. İza səmi'tumus səutə fi şəhri Rəməzan fələ təşəkku fihi. Siz Rəməzan ayında eşitdiyiniz səs barəsində heç bir şəkkə düşməyin. İnnəhu səutu Cəbrail. Çünki o səs Cəbrailin səsidir. Sümmə qalə labuddə min hazeyni səutəyn qəblə xurucil qaim əleyhissalam. Buyurur, bu iki dənə səsin olması labuddür, zəruridir. Yəni, bu iki dənə səs ki çıxacaq, səs ki gələcək, bu iki səsin ikisi də mütləq və mütləq baş verəcək İmam Zaman zuhur eləməmişdən qabaq. Ki, həmən o ildə imam zuhur edəcək. Qeybət-i Numani, səhifə 255, Biharul Ənvar, ciddi ki, səhifə 230. Möminlər bu barədə olan hədisləri mütləq bilməlidirlər, mütləq bu hədislərdən xəbərdar olmalıdırlar. Çünki xəbərdar olan insanlar azmayacaqlar o vaxt. Həmən o vaxt xəbərdar olan insanlar azmayacaqlar. Çünki batil əhli insanları şəkkə salacaq və haqdan azdıracaqlar. Bugün sən bu hədisləri bilirsən və bugünləri sən bu hədisləri bilsin, beynivə həkk eləsin və Allah təbarəkə və teala nəsib eləsə ki, həmən o səs gələndən sonra bunlardan xəbərin olduğuna görə heç bir zaman bu şəkkə düşməyəcəksin artıq ki, birinci səsə qulaq asın, yoxsa ikinci səsə qulaq asın. Zürarə nəql eləyir. Ənnəhu səmi əli İmam Sadiq əleyhissalam. Eşidib kimdən? İmam Sadiqdən nəql eləyir. Yəqulu. İmam deyirdi. Və yunadi munadin. Nida eləyən belə nida eləyəcək. Ənnə əliyyən və şiətuhu humul faizun. Həqiqətən Əli və onun şiələri feyzə çatanlardırlar. Allah yanında feyz əhlidirlər. Allah onlara feyz verəcək cənnətdə. Qultu, dedim. Fəmən yuqatilul məhdi bə'də hədə. Dedim, Həzrəti Məhdi əleyhissalam, bundan sonra, yəni Həzrəti Məhdi ilə kim müharibə eləyəcək, kim vuruşacaq, kim imamla döyüşəcək? Qultu, dedim, fəqalə innə şeytan yunadi. Şeytan münada eləyəcək, nida eləyəcək, səslənəcək. Ənnə fulanən və şiətuhu humul faizun. Şeytan da belə qışqıracaq ki, həqiqətən filan kəs və onun şiələri feyzə çatanlardırlar. Hansı kişi, filan kəsi də işarə eləyir də imam ki, bilin, lirəcülün min bəni Üməyyə, bəni Üməyyədən olan da, bilirsiniz də, bəni Üməyyədən olan birinci kimdir, bəni Üməyyədən olan birinci yəni, ya, Muaviyyədən də qabaq. Qultu fəmən yə'arifu sadiq minəl kəzib, imama dedim ki, bəs yalancını doğrucudan kim ayırt eləyəcək? Kim seçəcək? İki dənə səs gələcək. Biri yuxardan, biri iblisdən. Biri deyəcək, Əli onun şiyələri feyzi çatanlardılar. Biri deyəcək, filan kəs, bəni Üməyyədən olan filan kəs və onun şiyələri feyzi çatanlardılar. Bəs kim ayıracaq pisi düzdən? Cavab, Fəqalə yə'rifuhu ləzīnə kanu yərvunə hədisənə. Diqqət. Bunu yalnız bizim hədislərimizi nəql eləyənlər ayırd eləyə biləcəklər. Yəni, bizim hədislərimizdən xəbərdar olanlar, bizim hədislərimizi oxuyanlar, bizim sözlərimizi bilən insanlar. Çünki imamın sözü var axı. İmam deyib, hansı düzdür, hansı səhvdir, bunu qabağcıdan deyib. Yalnız və yalnız onlar ayırd eləyəcəklər. Sonra nə deyir? Və yəqulunə ənəhu yəkunu qəblə ən yəkunə və yələmunə ənəhum humul muhiqqunə sadiqun. O baş verməmişdən qabaq. Bunlar belə deyəcəklər. Yəni, bu baş verməmişdən qabaq. Yəni, bu səs ki çıxdı ya indi. Eşitdik, səhər də eşitdik, axşam da eşitdik. Bu səs çıxmamışdan qabaq, o baş verəcək deyəcəklər. Yəni, bilirdilər bunlar qabaqcıdan, yəni bilirdilər. Deyəcəklər ki, biz bunu qabaqcıdan bilirdik.
özlərini haqq və doğru olduqlarını bilən şəxslər bunlar ird eləyəcəklər ki, bu səsin hansı düzdür, hansı səhvdir. İndi hədisi bilməyə, mərifi bilməyə, Əhl-Beytin kəlamını bilməyə mümkündür adam artıq çaşsın, ya yox çaşa bilər. Amma buyurur bizim hədislərimizi bilənlər, deyəcəklər ki, bu baş vermiş hadisə ki, baş verdi, biz bunu qabaqcadan bilirdik, bu belə olacaq. İmam demişdi bu barədə. Qeybət-i Numani, səhifə 264, Biharul Ənvar, cild 52, səhifə 294. Diqqət edirsiniz ki, bu mövzuda hədisləri bilmək nə qədər zəruri bir məsələdir. Öncədən bu hədisləri bilib ona etiqad bəsləyənləri heç bir şeytan yolundan çıxarda bilməz. Zürarə deyir, İmam Sadiq əleyhissalama dedim, heyrət edirəm, Allah işinizi yoluna qoysun. İmama deyir, dedim, heyrət edirəm, təəccüb içindəyəm. Allah sizin işinizi yoluna qoysun. Heyrət və təəccüb edirəm ona ki, necə olur Beyda çölünün qoşunu udması və səmadan edilən nida kimi təəccüblü şeylər görmələrinə baxmayaraq, cəmaat yenə də imam zamanından vuruşacaq, bunları gözləri ilə gördükləri halda yenə imamla vuruşacaq. İmam buyurdu, şeytan onlardan əl çəkməyəcək. Şeytan onlardan əl çəkməyəcək. Əqəbə günündə Allah Rəsulü üçün etdiyi kimi nida eləyəcək. Şeytan hədislərdə bax, var nə vaxta qədər məbus olacaq. İmamın hökuməti qurulana qədər məbus olacaq. Olacaq şeytan. Ta imamın hökuməti qurulandan sonra Allah təbarəkə və təala məhv eləyəcək şeytanı. Yəni ta o vaxta qədər şeytan olacaq. Buyurur, bunlardan əl çəkməyəcək. Hamısını azdıracaqlar. Baxmayaraq bu boyda möcüzələr görəcəklər, bu boyda Beyda çölünün çökməsini görəcəklər, ondan sonra səsi eşidəcəklər, amma buna baxmayaraq yenə də şeytana azacaqlar. Biharul Ənvar cild 52 səhifə 295, Qeybət-i Numani 264, Mu'camul Əhadis hədis 1014. Bir salavatdır Peyğəmbərə. Allahumma salli ala Hişam ibn Salim nəql eləyir. Qultu li Əbi Əbdillah. İmam Sadiq əleyhissalama dedim. İnnəl cəriri əxa İshaq yəqulu ləna. Deyir, dedim imama, İshaqın qardaşı cəriri bizə belə deyir. İmama dedim, İshaqın qardaşı cəriri bizə belə deyir. İnnəkum təquluna huma nidaan. Siz deyirsiniz ki, səs iki dənə gələcək. Siz deyirsiniz, səs iki dənə gələcək. Fə əyyuhuma əs-sadiq. Hansı düzdür bu səsin? Etiraz bildirir də, yəni. Yaxşı, bu səsin hansı düzdür? Mənil qadib, yalan deyən kimdir? Əyyuhuma əs-sadiq minəl qadib. Düzü hansıdır, yalanı hansıdır? Necə ayırd eləyə biləcəksiniz? Fəqalə Əbu Əbdillah. İmam Sadiq əleyhissalam deyir ki, qulu ləhu, gedin o adama deyin. İnnəlləzi əxbərənə bizalikə huvə sadiq. Gedin deyin, bunu bizə xəbər verən adam düz danışır. Bizim ona etiqadımız var. Bunu bizə xəbər verən düz danışır. İndi təsəvvür elə, Allah nəsib eləsin, gəlmişik, çatmışıq o günə ki, həmən o səs gəlib, ikisi də gəlib. İmam Sadiq xəbər verib qabaqcadan, deyib ki, indi sən hansına qulaq asacaqsın? İmam deyib, birinci səsə qulaq asmalısan. İmam deyib, birinci səs düzdür. Bizə bunu xəbər verən adam sadiq adamdır, düz danışandır. Sən ki deyirsən, budur, bu döyür. Sənə qulaq asmalıyam, ya xəbəri mənə verən İmam Sadiq əleyhissalama qulaq asmalıyam. Təbii ki, birinci səs, İmam Sadiq əleyhissalama qulaq asacaq. Deyir, cəririyə denən, bu barədə bizə xəbər verən adam düz danışan adamdır. Biz ona inanırıq. O deyir, birinci səsə qulaq asın. Birinci səsi eşidin və birinci səsə itaət edin. O bizə bunu deyir. Biharul Ənvar, cil 52, səhifə 295, Qeybət-i Numani, səhifə 265. Yenə İmam Sadiq əleyhissalatu vəssalam buyurur, güclü səslər ikidir. Biri gecənin əvvəlində, o birisi ikinci gecənin axırında eşidiləcək. Hişam deyir, dedim, bunlar necə olacaq? Dedi, biri səmadan, biri iblisdən olacaq. Dedim, bunu ondan necə ayırmaq olacaq? Necə ayırt eləyəcəklər səmadan gələn səsdən iblisin səsini? Dedi, o baş verməmişdən qabaq, bunu bilən kəslər onu ayıra biləcəklər. Bunu bilən kəslər hardan bilir? Hədisdən. Bunu bilən şəxslər hədisdən bilirlər.
Görün də bu barədə olan hədisləri bilmək nə qədər zəruridir, eyni zamanda bilib olaraq etiqad bəsləmək nə qədər önəmli bir məsələdir. Yəni bu barədə xəbəri olanlar, hədisləri bilən insanlar, Əhl-i Beytin kəlamını bilən insanlar azmayacaqlar. Onlar çaşmayacaqlar, onlar o yanlış səsə, şeytanın səsinə uymayacaqlar. Amma bilməyənlər də artıq mümkündür bu iş baş versin. Bilməyənlərin barəsində mümkündür bu işin baş verməsi. Biharul Ənvar, cild 52, səhifə 295, Qeybət-i Numani, səhifə 265, Mocamul Əhadis, hədis 1015. Sonda iki dənə də hədis oxuyuram cənablarımızın huzuruna. Bugünkü mətləbi bitirirəm. Gələn dəfə inşallah nəsib olsa Süfyaninin barəsində danışarıq. Baxmışam ona da, o da çoxdur. Elə mən məcburam, elə bir dənə Süfyanidən danışım gələn dərs. İmam Sadiq əleyhissalatu vəssalam buyurur. Əvvəlu mən yubayi'ul qaimə aleyhissalam Cəbrail. Birinci şəxs ki, imam zamana beyət eləyəcək kimdir? Həzrəti Cəbrail əleyhissalam. Birinci şəxs odur. İmam zamandan birinci beyət eləyən şəxs Həzrəti Cəbrail əleyhissalatu vəssalam olacaq. Əli əleyhissalatu vəssalam buyurur ki, Məhdiyə ilk beyət eləyən bilirsən kim olacaq? Həzrəti Salmana deyir, deyir, bilmirəm, deyir, ona da beyət eləyəcək ilk şəxs Həzrəti Cəbrail əleyhissalatu vəssalam olacaq. Həzrəti Cəbrail imam zamana beyət eləyəcək. Yənzil fi surəti teyrin əbiyaz ağ rəngdə, ağ quş surətində nazil olacaq fəyubayi'uhu imamla beyət eləyəcək summə yəzə'u riclən ələ beytillahil həram və riclən ələ beytil müqəddəs bir ayağın qoyacaq Kəbənin üstünə O birisi ayağını qoyacaq Beytul Müqəddəsin üstünə. Gör nə boydadır ya Həzrəti Cəbrail. Bir ayağını qoyacaq Beytullaha, Kəbənin üstünə. Digər ayağını qoyacaq Beytul Müqəddəs, Quds. Həmən o şey ev ki, məscid ki, indi İsrail ki, keçirdi belə nəysə. Sümmə yunadi bi soğuti təlqin. Sonra çox uca bir səslə qışqıracaq. Təsməuhul xəlaiq. Bütün məxluqat o səsi eşidəcək. Nə olacaq o səs? Deyəcək, əta əmrullah. Allahın əmri gəldi, çatdı. Fəla təstəciluhu. Ondan qabağa keçməyə tələsməyin. Biharul Ənvar, cild 52, səhifə 285. Sonuncu hədisdə qulluq zərz edirəm. Əli Rəsulam buyurur ki, Fəyəqulu Cəbrail fi seyhatihi, ya ibadallah. Cəbrail bu qışqırıq səsi ilə deyəcək, ay Allahın bəndələri, isma'u ma əqul, eşidün nə deyirəm, hər nə deyirəm, eşidün. İnnə haza məhdiyyü ali Muhammed. Sallallahu aleyhi ve sellem. Bu peyğəmbər ailəsinin məhdisidir. Xaricun min ərz Məkkə, Məkkə çölündən, Məkkə yerində artıq xuruc edib. Fəəcibuhu, onun səsinə səs verin. Onun çağrışına ləbbeyk deyin. Allah təbarəkə və təala o günü görməyi bizim hamımıza nəsib eləsin inşallah təala. İlahi, imam zaman ehtiramı xatirinə ağamızın zuhurun təcil elə. Bizi onu gözləyənlərindən, dostlarından, yar ənsarından qərar ver. İlahi, onun nazənin qəlbini biz tərəflərdən şad elə. Qəlbimizdən gələn səmimi salamlarımızı hüzur-i şərifinə ərz elə. İlahi xidmətində dayanmaq şərəfin bizlərə inayət buyur. Bismillahirrahmanirrahim. Allahumma kun li veliyyik Əl-Hüccət ibn-l-Həsən salavatuka aleyhi və alə abaih fi hadihi sa'ati və fi kulli sa'ah veliyyən və hafidən və qaidən və nasirən və dəlilən və aynən hətta tuskinəhu ərdəkə tav'a və tümətta'ahu fiha tavila bi rəhmətkə ya ərhəmən rahimin.